Azərbaycan Prezidenti İlham Əliyev iyunun 2-sində Rusiya Federasiyasının İqtisadi İnkişaf Naziri Aleksey Ulyukayevi qəbul etdi. Görüşdə Azərbaycanla Rusiya Federasiyası arasında ikitərəfli münasibətlərin siyasi, iqtisadi və digər sahələrdə uğurla inkişaf etdiyi vurğulandı. Ticarət dövriyyəsinin artırılmasının önəmi qeyd edildi. Rusiya Federasiyasının İqtisadi İnkişaf Naziri Aleksey Ulyukayevin Azərbaycana səfərinin ölkələrimiz arasında əməkdaşlığın inkişaf perspektivlərinin müzakirə edilməsi üçün yaxşı imkan yaratdığı bildirildi. İki ölkə arasında iqtisadi sahədə əməkdaşlığın daha da genişləndirilməsi ilə bağlı məsələlər ətrafında fikir mübadiləsi aparıldı.